Azərbaycan Respublikası Prezidentinin 2019-cu il 14 yanvar tarixli 469 nömrəli fərmanı ilə Azərbaycan Respublikasının mənzil inşaatı Dövlət Agentliyinin sərəncamında olan mənzilləri vətəndaşların güzəşlə əldə etməsi qaydasına edilmiş dəyişikliklərə əsasən qarşıya qoyulan vəzifələrin icrası davam etdirilir. Mənzil inşaatı Dövlət Agentliyinin ilk layihəsi olan Yasamal Yaşayış Kompleksinin 6-13 saylı binalarında 12 və 14 iyul 2019-cu il tarixlərində elektron hökumət portalı üzərindən güzəşli mənzil sistemi vasitəsilə seçilmiş ümumilikdə 253 mənzildən 243-ünün öz vəsaiti hesabına ödəniş üsulu ilə alqı satqısı uğurla başa çatdırılmışdır. Bu barədə Marjaya Mənzil İnşaatı Dövlət Agentliyindən bildirilib. Həmin mənzillərdən 29-u 14 iyul 2019-cu il tarixində güzəşli mənzil sistemi vasitəsilə ilk dəfə olaraq gözləmə qaydasında mənzil seçimi etmiş şəxslər tərəfindən əldə edilmişdir. Bu şəxslərdən 25-i mənzili gözləmə qaydasında birinci sırada, 4-ü isə ikinci sırada seçənlərdir. Güzəşli şərtlərlə əldə edilmiş 243 mənzildən 43-ü 1 otaqlı, 137-si 2 otaqlı, 63-ü isə 3 otaqlıdır. Mənzilləri öz vəsaiti hesabına əldə edən vətəndaşlar agentlik tərəfindən tətbiq edilmiş əlavə endirimlərdən yararlanaraq 1 otaqlı mənzil üçün 26.933 manat, 2 otaqlı mənzil üçün 42.887 manat, 3 otaqlı mənzil üçün 58.875 manat ödəniş etmişdir. Mənzil əldə etmiş vətəndaşlar arasında ən azı 3 il hərbi xidmətdə olan, həmçinin ehtiyata və ya istefaya buraxılmış Azərbaycan Respublikasının hərbi qulluqçuları, ən azı 15 il dövlət qulluğunda qulluq edən, o cümlədən dövlət qulluğunun xüsusi növündə xidmət keçən şəxslər və ən azı 3 il dövlət qulluğunda qulluq edən, o cümlədən dövlət qulluğunun xüsusi növündə xidmət keçən şəxslər üçün üstünlük təşkil edir. Qalan 10 mənzil yaxın vaxtlarda Yasamal yaşayış kompleksində mənzillərin satışı ilə bağlı növbəti elanda digər mənzillərlə birlikdə yenidən satışa çıxarılacaqdır. Qeyd edək ki, bu günədək Yasamal yaşayış kompleksində həyata keçirilən mənzillərin satışlarının nəticəsində ümumilikdə 817 şəxs güzəşli mənzilə sahib olmuşdur.